Asan könüllülər də koronavirusla mübarizədə fəal iştirak edirlər. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin mətbuat katibi Elnur Niftəliyev bildirib ki, Asan könüllüləri martın 16-sından tibbi ərazi bölmələrinin idarəetmə birliyi ilə bir yerdə Heydər Əliyev Beynəlxalq Hava Limanında vətəndaşlarımıza xidmət göstərirlər. Onlar xaricdən gələn vətəndaşlarımızın qarşılanması, axının tənzimlənməsi, məlumatlandırma kimi proseslərdə yaxından iştirak edirlər. Eyni zamanda tibbi ehtiyaclarla təmin olunma, məsəl üçün su, əlcək, maska və s. məsələlərdə vətəndaşlarımıza kömək edirlər. Eyni zamanda könüllülərimiz, onların mühafizəsi, onların təbii ki, təhlükəsizliyi bizim üçün çox önəmlidir. Bu baxımdan hər bir könüllümüz zəruri tibbi mühafizə geyimləri və vasitələrlə təmin olunublar.